Türkiyənin Muğla vilayətinin Marmaris rayonunda günlərdə davam edən meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verməmək məqsədi ilə Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi əməkdaşlarının, o cümlədən yanğın söndürənlərimizin qardaş ölkədəki uğurlu fəaliyyəti davam etməkdədir. Yeni Avaz.com reporta istinadla xəbər verir ki, ölkə başçısının tapşırığına əsasən Türkiyəyə göndərilən yanğın söndürənlərimiz Muğlanın Marmaris rayonunda bir kəndi yanğın təhlükəsindən xilas edib. Bundan əlavə bölgədə alışma müşahidə olunan daha bir ərazidə yanğın ocağı yanğın söndürənlərimiz tərəfindən söndürülüb.